çettirir halihazırda. Ve ekranlarınızda da Kazuma Kaya. Bu hareketler statistik hareketler sayılır. Yani yerlenme hareketleri var burada ve statistik hareketler. Hansı ki güc tələb eləyən hər hərəkəti 3 saniyə saxlamaq lazımdır ki, hərəkət sayılsın. Ümumiyyətlə, əsas nəyə fikir verilir? Güc hərəkətlərinə yoxsa statistik hərəkətlərinə yoxsa yerlənmə hərəkətlərinə? Burada da 5 hərəkət, 5 qrup var ki, hansı ki hər qrupdan hərəkət olunmalıdır. Yerlənmə hərəkətləridir, statistik hərəkətləridir, yerlənərək statistik hərəkətə keçməkdir və ən əsası yerə enməkdir. Hər hərəkətdən, hər qrupdan istifadə etmək lazımdır. Orada sırf hansısa bir qrupa üstünlük verilmir. Aferin. Hərəkət nə qədər davam etməlidir? Hərəkəti 3 saniyə saxlamaq lazımdır.